Kardeş maskanı yukarı kaldır. Ay kardeş. İctimai nəqliyyatda sürücüyə qarşı xuliqanlıq hərəkətləri törətməkdə şübhəli bilinən şəxs müəyyən olunub. Bakı Şəhər Baş Polis İdarəsi Cinayət Axtarış İdarəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Abşeron rayon sakini 27 yaşlı Anar Nehmətli saxlanılıb. 21 avqust 09:00 radələrində 13 saylı xətt avtobusunda əsəblərimə hakim olmayaraq avtobus sürücüsünə şillə zərbəsi vurmuşam. Etdiyim əməldən peşmanam. Hamınızın üzr istəyirəm. Onun əməllərində xırda xuliqanlıq və polis əməkdaşının və hərbi qulluqçunun qanunlu tələblərinə tabe olmama maddələri ilə inzibati xədalar mədələsinin tərkib əlamətləri olduğuna görə barəsində toplanmış materiallar baxılması üçün Nərmanov rayon məhkəməsinə göndərilir. Məhkəmənin qərarı ilə onun barəsində 30 sutka inzibati həbs tənbih tədbiri tətbiq olunur.